Assalamu aleykum əziz dəyərli izləyicilər. Sizi yeni Ramana qəsəbəsindən salamlayıram əziz izləyicilər. 6 sot torpağımız satışa çıxdı. Podium deyilən küçədə girirsən, 300-400 metr ara məsafəsində yerləşir. 6 sotdur. Torpağı iki yerə də bölmək olar. İçində evi də var. Ev elə bir ki, yəni evi pulsuz verir də. Evi pulsuz verir. Torpağın qiymətini alır inşallah. Bax indi sizə çəkilişini edim, baxın. Yəni torpağın yerinə baxın. Evi belə də evi belə havayı verir əziz izləyicilər. Bu boyda evi, bax görürsüz. Nəhəng bir dənə evdir. Bunu elə havayı verir. Torpağın üstündə verir. Torpağın qiymətini alır inşallah. Bax girdi. Məhəllənin çəkilişini eləyim sizə göstərim inşallah. Baxın evində çəkilişini sizə təqdim eləyəcəm Allahın izni ilə. Bax gördünüz. Ta bura kimi. Yəni məhəllə iki yerə də bölünür. Ev görürsünüz, böyük evdir. İnşallah geniş evdir. Evin içinə də sizin. Ha göstər gör şeylərdən. Ha çəkdim, çəkdim azım. Yox, buranı çəkim sonra oraya girəcəm inşallah. Girin bura. Bax girdiniz. Qəşəng. Belə evə girirsiniz. Allahın izni ilə. Yeşə zalı. Bax belə. Bura bir dənə otağı. Yəni alan elə bil ki, əziz izləyicilər, ev almır, torpaq alır da, torpağın qiymətinə verir bunu. 4-5 otaqdan ibarətdir, bura mətbəxtidir. Bax belə. Mətbəxdir. O keçək yolunda o birisi tərəfdə də otağı var. Bax kombisi. Kombisi bax görürsünüz. Hamısı puldur bunlar bax gördünüz. Hazır. Yəni istəyən gəlib baxa bilər. 4-5 otaq bu tərəfdədir. 2-3 otaq da o tərəfdə. 8 otaqdan ibarətdir əziz izləyicilərim. Bax, 8 otaqdan belə möhtəşəm bir yer satılır. Bax bura sanitar qovşağın yeridir. Keçdim burada da belə bir dənə otaq. Bura bir dənə belə otaq. 9 otaqdan ibarətdir. Bura bədbəxtin yeridir yəqin ki. Sonra bura bir dənə otaq. Burada bir dənə otağı. Əziz izləyicilərim, yəni gəlin belə gözəl yerdə yəni torpaq alın. Qəşəng də ev tikin. Və yaxud da belə də gəlib biraz kosmetik təmir eləyib belə evə sahib ola bilərsiniz Allahın izni ilə. Hər birinizdən Allah razı olsun. Kommunalları, 2 dənə kommunalı, 2 dənə 2 dənə sayğac, işıq, 2 dənə to есть qaz, 2 dənə su şoçkiləri var. Yəni kommunallarda üstündə belə təmənnasız verilir. Əziz izləyicilərim, bugünkü gün bilən bilir kommunallar da yəni kupçalı evlərə verilir. Yəni bunun hər hara baxsan, yəni qazancdadır. Alan bu yeri inşallah. Allah sizdən razı olsun. Təşəkkür edirəm. Qiymət çox ucuz qiymətə verilir. Yəni burada Podium küçəsində yaşayanlar bilən bilənlər bilir. Burada torbanın qiyməti də burada da 25-30 mindir qiyməti inşallah. Məhəlləsində bir dənə baxın əziz izləyicilər, məhəlləsi bax görürsünüz nə geniş, gön bol məhəlləsi var. Kanalizasiya sistemi mərkəzidir. Bax fikir verirsiniz. Bax girdiniz. Plaşatka da 20 metrdir eyni. Bax buradan girdiniz. Asfalt küçəyə bax buradan çıxdın. Sağa 300 metr marşrut keçir. İnşallah marşrutda buradan 10 dənəsi keçir Allahın izni ilə. Təşəkkür edirəm.